Peşman deyiləm. Bu sözleri meşəli ərazidə oğlunun boynunu kəsən ata polisi ifadəsində söyləyib. Türkiyədə yaşayan 42 yaşlı Yusuf adlı kişi 16 yaşlı oğlunun boynunu kəsib. Dəhşətli olay Zonguldak vilayətində yaşanıb. Yusuf 16 yaşlı oğlunu meşəyə apararaq boynunu kəsib. O daha sonra polis idarəsinə gedərək təslim olub. Ata ifadəsində bildirib ki, oğlunu Allaha qurban verib, əməlindən peşman deyil. Allah yuxumda oğlumu qurban etməyimi istədi. Oğluma dedim, qəbul etdi. Mən də meşəyə aparıb boynunu kəsdim. Peşman deyiləm.